axtarırlar sırf Milli Məclisin içinə girən. O polis maşınını aşıran bir də nəsə digər orada digər məsələ adam var. Hansılar ki onlar hesab edirlər ki adamlar istişaşıyan. Bəs nəyə görə bu proses 3 gün davam elədi? Yəni sizin sərbəst buraxılmağınız? Belə deyək, birinci gün ümumiyyətlə fikirləşirdilər ki biz orada olmuşuq, biz istişaşı biz törətmişik. Sonra yavaş yavaş aydınlaşırdı ki ümumiyyətlə biz hansı ki biz məsələn 96 nəfər oradaydı, sonra məsələn bu bölməyə 6 nəfər gəldi. Heç birimizin heç bir iştirakı yoxdur o hadisələrlə bağlı. Ən böyük problem o idi ki, buraxmırdılar. Baxmayaraq ki, hər şey aydın idi. Məsələn, hamı bilirdi ki, biz heç bir yerdə iştirak eləməmişik. Əslində, hamı bilirdi ki, biz o proseslərdə olmamışıq. Məsələn, adam var idi. Niyə buraxılmırdı? Gerçi də deyirdilərsə ki, orada siz olmamışsınız. Məsələn, inzinyer törətməmişsiniz. Bəs niyə sərbəst buraxılmırdı? Deyirdilər ki, dəqiqləşdirmə aparılır. Biz görüntülərə baxıb aydınlaşdıracağıq. İndi yeni görüntülər onlar əldə eləyəcəklər, onlara baxacaqlar. Təbii ki, onlar bu formada özlə izah edirdi. Amma sadəcə olaraq bilirəm ki, məsələn, biz saxlananda ardısı bir bölmədə artıq 100-ə yaxın adam idi. 90 neçəsi adam idi. Məsələn, təkcə bir yerdə. O, ümumi saydansa heç bir qədər. Sizdə üzləşdirmə oldu mu? Kiminləsə, hər hansı bir söhbət və yaxud da qarşılaşma, belə bir şeylər oldu mu? Heç bir söhbət olmadı. Məsələn, müstəntiq gəldi, bizdən soruşdu, ümumiyyətlə nə baş verir, biz danışdıq. Sonra mümkündür ki, onlar əldə olan görüntülərinin uzlaşdırılıb bəlkə, amma belə şəxsən yox. Şəxsi rəftar, məsələn, polislərin özlərinin rəftarı ümumiyyətlə belə gözlənilməz dərəcədə yaxşı idi mənim üçün. Heç bir problem yox idi. Şəxsən, yəni belə ikili, üçlü münasibətlər deyim. Amma belə saxlanma şəraiti, şərait yox idi. Ümumiyyətlə qaldığımız yerdə yatmağa yer yox, belə yəni şərait yox idi ki, onun necə olması barədə danışaq.